Elnur Quliyev ailəsiylə 1993-cü ildə Füzuli rayonundan məcburi köçkün olaraq Bakıya gəlib. Burada yeni həyata başlamaq, sıfırdan qurmaq, yaratmaq Quliyevlər ailəsi üçün o qədər də asan olmayıb. Elə Füzuli rayonunda məşğul olduqları peşə ilə davam ediblər paytaxtda da. Atasından avtomobil təmirini öyrənən müsahibim artıq öz işini qurmaq qərarına gəlib və məşğulluğa dəstək layihəsi ilə maraqlanıb. Özünə məşğul olan qədər Yasamal Məşğulluq İdarəsindən müraciət elədik. Biz müraciət edəndən sonra bir müddət sonra təlim keçildi. Təlim keçəndən sonra bir müddət sonra imtahan oldu. Sonra avadanlıqları bizə təqdim elədilər. Mənə təqdim elədikləri avadanlıqlar balans aparatı, təkər sökən aparat, kompressor, mənə təkər təmirinə aid olan bütün hər bir şeyi verdilər. İstəyirəm ki, bu avadanlıqlarımızı Füzuli rayonunun Qaraxanbəyli kəndində doğulduğumuz öz kəndimizdə aparaq işlədək və məşğul olaq bir işləyək. Elnur Quliyev tək deyil. Bu layihədən yararlanan yüzlərlə vətəndaş artıq öz uğurlu biznesini qurub. Dövlət Məşğulluq Agentliyi və Dünya Bankı tərəfindən birgə həyata keçirilən proqramın da əsas məqsədi işsiz kimi qeydiyyatda olan, əlilliyi olan şəxslər, şəhid ailəsi üzvləri, məcburi köçkünlər, ünvanlı dövlət sosial yardımı alanlar, qadınlar, gənclər və həssas qruplardan olan digər şəxslərin özünü məşğulluq proqramına cəlb edilərək onların əmək bazarına çıxış imkanlarının yaradılmasıdır. Bu proqramın icrası bir neçə mərhələdən ibarətdir. İlk olaraq namizədlər məşğulluğa dəstək layihəsinə cəlb olunmaq üçün seçilir, onların qeydiyyatı aparılır, özünü məşğulluqlarının təşkili üçün şəraitlərinin yoxlanması həyata keçirilir, daha sonra təlimlərdə iştirak edirlər, biznes planının qiymətləndirilməsi aparılır və daha sonra uyğun namizədlər avadanlıqlarla təmin olunurlar. Avadanlıqlarla təmin olunduqdan sonra, yəni bu vətəndaşlar üçün iş yerləri yaradıldıqdan sonra isə layihəyə cəlb olunan vətəndaşlara mentor dəstəyi göstərilir. Artıq 3000-ə yaxın vətəndaş bu proqrama cəlb olunub, onların bir qismi avadanlıqlarla təmin ediliblər. Digərlərinə də avadanlıqların verilməsi istiqamətində işlər görülür. Ümumilikdə isə bu layihənin 22000 işsiz şəxsi əhatə etməsi planlaşdırılıb. Bilurə Mikayıllı, Çinarə Vaqif, Təli Səhər.